Bu yaxınlarda yaradılmış Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi istirahət və bayram günləri də daxil olmaqla həftənin bütün günləri işləyəcək. Xidmətlərin əlçatan olması üçün nahar fasilələri ləğv ediləcək, əməkdaşlar isə bir-birini əvəz edəcəklər. Bu barədə Çərşənbə günü Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası tərəfindən keçirilən açıq hökumətin təşviqinə və korrupsiyaya qarşı mübarizəyə dair Milli fəaliyyət planlarının ictimai müzakirəsi zamanı yeni agentliyin rəhbəri İnam Kərimov bildirib. Onun sözlərinə görə əhaliyə xidmət mərkəzləri 23 növ xidmət göstərəcək. Prosesə 9 dövlət və hökumət qurumunun aparıcı əməkdaşları cəlb edilib. Vətəndaşların müraciətləri operativ olaraq hər bir yaşayış məntəqəsində yerləşən xidmət mərkəzlərinə ötürüləcək deyə Kərimov bildirib. Onun sözlərinə görə mərkəzlərin əsas vəzifəsi beynəlxalq standartlar səviyyəsində xidmət göstərməkdir. Onların funksionallığının əsas göstəricisi isə vətəndaşların hakimiyyətin fəaliyyətindən məmnunluq səviyyəsi olacaq. Vətəndaş artıq bütün hökumət xidmətlərini gəzmək və ya zəng etmək məcburiyyətində qalmayacaq. Bu zaman əsas diqqət prosedurların şəffaflığına yönəldiləcək. Agentlik mərkəzinin nəzdindəki istənilən informasiya köşklərində növbəyə yazılmaq kifayətdir. Bu qurumun dövlət xadimləri vətəndaşlardan pul almaq səlahiyyətinə malik olmayacaq. Bunun üçün elektron müraciət və ödəmə forması fəaliyyət göstərəcək. Kərimovun sözlərinə görə gündəlikdə evdən çıxmaq üçün fiziki və ya digər imkanları olmayan vətəndaşlar xidmət göstərilməsi var. Xatırladaq ki, xidmət göstərilməsi üzrə Dövlət Agentliyi bu ilin yayında yaradılıb və hələlik fəaliyyətə başlamayıb. Hazırda onun strukturlarının formalaşdırılması gedir.